Salam əziz tələbələr, bugünkü dərsimizin mövzusu yol nişanlarıdır. Yol nişanlarından əlavə məlumat nişanlarını öyrənəcəyik. Əlavə məlumat nişanları gördüyünüz kimi bir qismi buradadır, bir qismi də növbəti bu slaytda göstərilibdir. Gəlin görək indi əlavə məlumat nişanları nə üçündür, necə tətbiq olunur, necə istifadə olunur və iləxirə. Birincisi bilək, nə üçündür? Əlavə məlumat nişanları, yaxud lövhəciklər də demək olar, birlikdə tətbiq olunduğu nişanların təsirini dəqiqləşdirir və ya məhdudlaşdırılır. Gördüyünüz kimi, bu nişanlar digər qrup nişanlarından fərqlidir. Hamısı düzbüzaqlı demək olar formasındadır. Qara haşiyəsi vardır, yerliyi ağdır. Simvolları isə qara və bir neçə də başqa rəngdə olan simvolları da vardır. Dəqiqləşdirək bir-bir hamısını və görək necə tətbiq olunur. 7-1-1 nişanı görək, götürək və yaxud deməli 7-1-2 nişanı götürək. Bu iki nişanlar obyektə qədər olan məsafəni bildirir. Necə tətbiq olunur? Məsələn, bir nişan götürsək, hesab edək ki, dayanmaq qadağanda nişanı quraşdırılıb. Bu 7-1-1 nişanı ilə birgə və yaxud durmaq qadağanda nişanı quraşdırılıb. Bu demək ki, 300 metrdən sonra dayanmanı qadağan olunacaq. Yəni, obyektə qədər məsafəni göstərdi. Və yaxud sürət məhdudiyyətidir. 300 metrdən sonra sürət məhdudlaşdırılacaq. Bu istiqamətdə istifadə olunan bir nişandır. Digər bir nişanımızı götürək. 7-1-2 nişanı. Stop altında isə 250 metr məsafə qoyulubdur. Bu nə deməkdir? Əsasən, yol ərzindən yaxınlaşma yerlərində tətbiq olunur və həmin yol ərzinin uzaqdan görünüşü məhdud olan yol ərzilərinə yaxınlaşan anlarda istifadə olunur. Bu deməkdir ki, qabaqda 250 metrdən sonra stop nişanı mütləq qoyulacaq. Stop dedikdə nəyi nəzərdə tuturuq? Dayanmadan keçmək qadağandır nişanı. Biz görəcəyik və həmin yerdə də mütləq şəkildə dayanıb, təbii ki, həmin nişanın tələbinə uyğun olaraq nəqliyyat vasitəsi ilə hərəkətimizi davam etdirə biləcəyik. Bəri başdan üstündə də həkk olunub ki, 250 metrdən sonra bu nişan tətbiq olunacaq. Artıq sürücü əvvəlcədə məlumat alır ki, neçə metrdən sonra dayanmadan keçmək qadağandır nişanı tətbiq ediləcəkdir. Eləcə də istiqamətlər üzrə də məsafələr göstərilir. Nişanın təsir sahəsini göstərir. Məsələn, belə deyək, dayanmaq qadağandır nişanı hesab eləyək qoyulubdur və sağ tərəfə 100 metr məsafədə dayanmaq qadağandır. Və yaxud digər bir nişanımız, 7-1-4 nişanı sol tərəfə 300 metrdən məsafədə dayanmaq qadağandır, durmaq qadağandır və ilaxilə bu nişanlarla tətbiq edilir. Eyni zamanda fikir verin, hər iki tərəfdən ox işarəsi qoyulub. Bu lövhəciklə, bu birisi lövhəciklin fərqinə varın. Burada heç bir ox işarəsi görünmür. Digərində isə hər iki tərəfdən ox işarəsidir. Əgər bu nişandan tətbiq olunarsa hər hansı bir nişan, yenə həmin nişanı götürək, dayanmaq qadağan və yaxud durmaq qadağandır nişanı. Bir çox hallarda onlarla istifadə olunur, ona görə həmin nişanların adını mən qeyd edirəm. Deməli, həmin nişanların təsir sahəsini bildirir. Yəni, qoyduğu yerdən 100 metrə həmin istiqamətdə dayanmanı qadağan etmək üçündür. Artıq 100 metrə getdikdən sonra dayanmaya icazə verilmiş hesab olunacaqdır. Eləcə də digər bir nişan, 7-1-2 nişanı, təsir sahəsini, hər hansı bir nişanı təsir sahəsini bildirmək üçündür. Bu, birisi nişana fikir verək. 7-2-3 nişanı, təsir sahəsinin bitdiyi yeri bildirmək üçündür. Bunun üçün bir sxemə ehtiyac var, çəkək, yol götürək. Hesab eləyək ki, götürdüyümüz yol iki tərəflidir. Deməli, ortada iki bütöv nişanlama xətti çəkmişiksə, keçən dəfədən artıq biz bunları öyrənmişik. Mütləq qarşılıqlı nəqliyyat axını ayırmaq üçün iki qoşa xətt çəkilməlidir. Həmin nişanların tətbiqinə fikir verək. Hesab eləyək ki, biz burada bir durmaq qadağandı nişanını qoyaq, belə çəkək. Və altında lövhəciyimizi çəkək. Yəni, təsir sahəsini göstərən lövhəciyi çəkirik. Deməli, durmaq qadağandı nişanın təsiri qoyulduğu yerdən tətbiq edilir və bitdiyi yeri də mütləq şəkildə
nişan quraşdırılaraq ləğv etmək mümkün olacaqdır. Amma diqqət yetirdiksə, görəcəksə, başladığımız yerdə oxun istiqaməti yuxarıya doğru istiqamət çəkilibdir. Bitirdiyi yerdə isə oxun istiqaməti yerə doğru istiqamətlənibdir. Deməli, buradan bura qədər yolun hərəkət hissəsini sağ tərəfində durmaq qadağan olunmuşdur. Amma bu məsafə çox uzun olarsa, sürücülərin yaddaşından çıxma ehtimalı yaranarsa, bu zaman digər bir nişan da quraşdırıla bilər. Bir növ sürücünün yaddaşında durma qadağan olunan yerin hələ də davam etməsini bildirmək üçün xarakterli belə bir nişandır. Yəni, nə nişandan əvvəlcə də durmağa icazə yoxdur, nə də ki, nişandan sonra da durmağa icazə verilmir. Və yaxud burada dayanmaq qadağandı nişanda tətbiq etmək olardı. Eyni xarakterli olacaqdır. Deməli, onda da dayanmaq bu hissədən başladı, bura qədər dayanmanı qadağan edəcək. Nişandan sonra artıq dayanmaq icazə verilmiş olacaq. Yaxud belə bir nişanımız var. Sağ tərəfə təsir istiqamətini göstərir, təsir sahəsini göstərir. Sol tərəfə göstərir, hər hansı bir nişanın. Sağa və ya sola. Bu nişan, məsələn, belə bir nişan biz öyrənmişdik. Yük avtomobillərinin hərəkət istiqaməti nişanı. Onlarla tətbiq oluna bilər. Yük avtomobillər həm sağa, həm sola gedə bilərlər. Bu, demək ki, yük avtomobili düzünə hərəkətinə icazə verilmədi. Yaxud hesab edək, yük avtomobilləri ya sağa göstərər bu nişanı vasitəsilə və yaxud bu nişanı vasitəsilə sol tərəfə istiqamətini göstərə bilər. Növbəti nişanlarımıza baxaq. 7-4-1 nişandan başlamış, ta 7-4-7 nişanına. Burada isə nəqliyyat vasitələrinin növünü. Hər hansı bir nişanı nişandan bir yerdə tətbiq olunan zaman yalnız altında qoyulan müvafiq bir nəqliyyat vasitəsinə şamil edilmiş hesab olunur. Belə deyək, sürət məhdudiyyətini qoyaq, hesab eləyək ki, qoyulubdur 90, belə. Deməli, bu deməkdir ki, yük avtomobilləri 90-dan artıq sürətlə hərəkət etməsinə icazə verilmir. Və yaxud hərəkət qadağandı nişanı, giriş qadağandı nişanı ilə birlikdə tətbiq olunsa, bu deməkdir ki, həmin istiqamətdə yük avtomobilləri, amma bir şey də nəzərdə saxlayaq ki, üstündə heç bir rəqəm yazılmadığına görə nişanın 3,5 tondan artıq olan yük avtomobillərinə şamil olunmuş hesab olunacaq. Həmin istiqamətdə ya girişi, ya hərəkəti məhdudlaşdırılmış hesab olunacaq. Digər bir nişanımıza baxaq, 7-4-2 nişanı belə bir nəqliyyat növüdür. Yəni, qoşquya tətbiq olunmasını bildirir. Yenə də giriş qadağandı nişanı ilə bir yerdə tətbiq olunsa, qoşqu ilə hərəkəti qadağan edəcəkdir. Bir, məsələn, biz bu günə qədər o digər mövzularımızda öyrənmişik. Yəni, xatırlatmaq üçün bir daha deyirəm. Bu nişanın təsir sahəsində minik avtomobillərin qoşqu ilə hərəkətinə icazə verilir. Amma bu nişanın təsir sahəsində eyni zamanda yedəklə hərəkətə icazə verilmir. Bilirsiniz, yedək də nədir? Hər hansı bir nəqliyyat vasitəsinin xarab olmuş nasaz nəqliyyat vasitəsinin çəkilib apalması bir yedəkləmə deməkdir. Həmin nəqliyyat vasitəsinin bu istiqamətdə hərəkətli qadı məhdudlaşdırılmış hesab olacaqdır. Eləcə də minik maşınlarının, avtobusların bir çox hallarda bu nişan yaşayış məntəqələrində prospektlərdə istifadə olunur. Yolun sağ tərəfinə yalnız avtobusların hərəkətinə icazə verilir. Orta hissəsində məhdudlaşdırmaq üçün hərəkət qadağandı nişanı ilə tətbiq edilir və avtobuslar yolun orta hissəsində, yəni hərəkət hissəsində hərəkətini məhdudlaşdırmaq üçün tətbiq olunan bir nişandır. Baxaq 7-4-5 nişanı. Burada isə düzdür, təkərli traktor şəkli çəkildiyinə baxmayaraq, həm də tırtılı traktorlara şamil edilir. Bu nişan da, deməli, hər hansı bir yol sahəsindən hərəkəti qadağan etmək üçün digər nişanlarla bizə tətbiq olunur. Yalnız traktorların həmin istiqamətdə hərəkətini qadağan eləmək üçün, girişini qadağan eləmək üçün və ilaxıra və yaxud sürət məhdudiyyəti nişanı ilə bir yerdə də tətbiq edilə bilər. Eləcə də motosikletlərin, velosipedçilərin hərəkəti tətbiq edilə bilər. Gördüyünüz növbəti nişanı görürsünüzsə, 7-5-1. Qırmızı belə bir ulduz və yaxud ona bir qar yağma işarəsi deyək, amma qırmızı rəngdədir. Bu nişan həftəmizin və yaxud ayımızın desəm daha doğrudur. 6 bazar, bir də bayram günlərini tətbiq olunan bir nişandır. Yəni, hesab eləyək ki,
hesab edelim ki, dayanmaq qadağandır nişanı koyulubsa bu nişanla birlikte, 7-5-1 nişan ile birlikte. Bu demektir ki, 6-cı bazar günleri veya istirahat günleri, bayram günleri həmin ərazidə nəqliyyat vasitələrinin dayanması qadağandır. Bunun üçündür. Və yaxud belə bir nişanla tətbiq oluna bilər. Hərəkət qadağanda nişanı ilə, giriş qadağanda nişanı ilə birlikdə tətbiq oluna bilər. Bu zaman isə 6-cı bazar günü, bayram günləri həmin istiqamətdə nəqliyyat vasitələrinin məhdudlaşdırılmasını nəzərdə tutur. Yəni, hərəkət etməsini qadağan edir. Aydın məsələdir ki, bir məsələni diqqətdən qaçırtmayaq. Hesab eləyək ki, hərəkət qadağanda nişanı bu nişanla birlikdə tətbiq olunubdur. Amma biz bilirik ki, hərəkət qadağanda nişanı hansısa bir nəqliyyat vasitəsinin adiyyəti yoxdur. Məsələn, keçən dəfə biz sadalamışdıq biz bunu. Həmin ərazidə yaşayanlara, həmin ərazidə işləyənlərə, həmin ərazidə yerləşən müəssisəyə xidmət göstərənlərə, eləcə də əlillərin idarə etdiyi nəqliyyat vasitələrinə şamil edilmir təbii ki. Növbəti nişanımız 7-5-2 nişanıdır. İş günləri nişanıdır. Bu nişan da bayaq qeyd etdiyimiz nişanlarla birlikdə tətbiq edilə bilər. Dayanmaq qadağandır, durmaq qadağandır, sürət məhdudiyyət, hərəkət qadağandır və yaxud giriş qadağandır nişanı ilə birlikdə tətbiq oluna bilər. Yalnız iş günlərinə şamil olur. Yəni həftənin 1-ci, 5-ci iş günləri, həftə 2, 1-5 arası tətbiq olunan bir nişandır. Və yaxud bir az da dəqiqləşdirilir bu digər bir nişanın vasitəsindən 7-6-3 nişanı ilə hansısa bir həftənin hansısa bir günlərini götürək. Çərşənbə və yaxud cümə günü və yaxud deməli 2 günü yalnız, bazar ertəsi və yaxud 5-ci günü belə götürmək olar. Və yaxud saat etibarı ilə məhdudlaşdırıla bilər bu nişanın vasitəsi ilə 7-5-4 nişanın vasitəsi ilə. Hansısa saatdan, hansısa saata qədər. Bu isə bir çox hallarda hamımıza məlumdur. Pik saatlar deyilən bir vaxt var gün ərzində, bir səhər. Gün orta biraz da artır pik saat, bir də axşam vaxtı insanların işdən evə qayıtma vaxtlarıdır. Həmin ərəfələrdə bu nişanın təsirini tətbiq etmək olur. Saat mütləq deyil ki, burada göstərilən kimi yazılsın. Pik saatlarda götürülə bilər. Hesab eləyək ki, səhər saat 8-dən saat 11-ə qədər və yaxud axşam vaxtı saat 16-dan hesab eləyək ki, saat 19-a qədər götürülə bilər. Eləcə də digər bir nişan, bazar 6, bazar, bir də ki, bayram günlərinə şamil edilən bir nişan, eyni zamanda da vaxt etibarilə, saat vaxt etibarilə də bu nişan da tətbiq edilə bilər. Eləcə də iş günləri digər bir nişanımız, deməli 7-5-6 nişanı da həm iş günlərinə əhatə edir, həm də iş günü deməli saatla tənzimlənir. Digər bir nişanımız var. Cümə, bazar 2 günü hesab edilir, həftə 2 götürüldü və eyni zamanda da saatları da qeyd olundu. Digər geridə qalan nişanlarımız, fikir verirsiniz, minik maşınlarının durma qaydasını göstərir. Hərəkət hissəsinin kənarında, bordürün üstündə, bordürə perpendikulyar və yaxud deməli yarım forması çıxması və ilaxırə. Bu, durma qaydasını bildirmək üçündür. Duracaq yeri parklanma yerlərində istifadə olunan bir nişanlardan da biri bunlardır. Hamısı sadəcə forması başqa-başqadır. Digər bir nişanımıza baxaq, mühərrikinin işlək vəziyyətində durmasını qadağan edən bir nişandır. Yəni, əgər parka qoymuşsansə maşını, mühərriki söndürməlisən. Əsas etibarilə ekologiyanın körlanmasının qarşısını almaq məqsədi daşıyır. Digər bir nişanımız 7-8 nişanı. Nəqliyyat vasitələrinin duracağa, pullu duracağa qoyulmaq yerini bildirmək üçündür. Bu birisi nişan isə, 7-9 nişanı isə duracaqda vaxt məhdudiyyəti tətbiq olunur. Məsələn, 1 saat, 30 dəqiqə və yaxud belə vaxt məhdudiyyəti tətbiq olunur. Digər bir nişanımız, bir çox hallarda 7-10 nişanı texniki xidmət göstərmək üçün yaşayış məntəqəsində kənarda daha çox istifadə olunan bir nişandır. Estakadaların olmasını bildirir təmir yerlərində. Sürücü özü də həmin estakadaya yaxınlaşıb, nəqliyyat vasitəsini həmin estakadanın üstünə qaldırıb, öz avtomobillə texniki baxış keçirmək üçün belə bir xarakterli belə bir nişandır. 7-11 nişanı. Bu nişan da bir çox hallarda örtüyü zəif olan yolların giriş hissələrində tətbiq edilir ki, ağır çəkili nəqliyyat vasitələri, özdə faktiki burada kütlədən gedir söhbət, yəni nəqliyyat vasitəsinin sürücüsü əvvəlcədən məlumatlı olmalıdır ki, onun nəqliyyat vasitəsinin faktiki çəkisi nə qədərdir, bu yolda o hərəkət edə bilər ya bilməz,
bu məntiqdən istifadə olunan bir nişandır. Kütləni bildirir. Və ya körpülərin qarşısında da qoyula bilər. Artıq deməli, həmin nəqliyyat vasitəsinin sürücüsü belə bir nişanı görəcək. Fikirləşir ki, onun avtomobilinin faktiki kütləsi çox olduğuna görə başqa bir istiqamətdən hərəkət etməyə çalışmalıdır. Digər bir nişanımız var. Yol kənarının təhlükəli olmasını bildirmək üçündür. 7-12 nişanı. Bu zamanda hər bir sürücü bu nişanı görərkən yolun kənarına nisbətən hərəkət hissəsinin iç tərəfinə hərəkət etməsi daha məntiqə uyğundur. Bir çox hallarda dəniz kənarı, göl kənarı, çay qırağı yollarda tətbiq olunan bir nişandır. Əsas etibarilə yaşayış yolunun kənarında. Belə bir nişanımızı baxaq. Deməli, baş yolun istiqaməti nişanı. Bunun üçün bir sxem çəkməyə hesab edirəm, ehtiyac var. Baş yol nişanını hesab edək ki, bura tətbiq etdik. Əgər baş yol nişanını biz bura qoymuşuqsa, tətbiq etmişiksə, quraşdırmışıqsa, burada məlum olur ki, hərəkət etdiyimiz bu yol baş yol hesab olunacaq. Bu yol baş yol hesab olunacaq. Ancaq lövhəciklə bir yerdə tətbiq etmiş olsaq, baş yolun istiqaməti lövhəciklə bir yerdə tətbiq etmiş olsaq, onda baş yolun istiqaməti dəyişmiş hesab olacaqdır. Hesab edək ki, belə bu istiqamətə yönəltdik. Onda bizim baş yolumuzun istiqaməti bu istiqamətdə olacaq. Belə göstərək. Aha, belə bir. Bunlar da baş yolda olmuş olacaq. Təbii ki, digər istiqamətlərdən də həmin nişanın tətbiqinə ehtiyac yaranacaqdır. Diqqət yetirək. Biz burada həmin lövhəci, yəni baş yolun istiqaməti lövhəciyini çəkək. Və burada isə biz bu istiqamətə yönəldəcəyik. Eyni zamanda bu nişanlar bu qaydada istifadə olunarsa, digər istiqamətdən yaxınlaşan nəqliyyat vasitələri üçün də digər nişanlar tətbiq ediləcəkdir. Təbii ki, ya yol verin nişanı tətbiq olunacaq, yol verin nişanın alt hissəsində isə eyni zamanda baş yolun istiqaməti nişanı da quraşdırılacaq. Baş yolun istiqaməti bu halda bu nəqliyyat vasitələri üçün bu tərəfdən belə yönələcək. Bu birisi istiqamətdən gələn, qarşı tərəfdən gələn nəqliyyat vasitələri üçün isə yenə baş yol tətbiq edək və eyni zamanda da bunun üçün isə belə bir stop, yəni dayanmadan keçmək qadağandır nişanı tətbiq edək. Bir dəfə biz bunu vurgulamışıq, stop nişanının qoyuluş qaydası necə olur? Belə bir nişan, fərqi nədədir? Deməli, adətən dayanmadan keçmək qadağandır nişanı. Elə bir yol ayrıcında, yol ayrıcının elə bir hissəsində quraşdırılır ki, sağdan, soldan yaxınlaşan nəqliyyat vasitələrini sürücü əvvəlcədən görə bilmir. Yəni, məhdudiyyət var, binanın arxasına düşür və ya hansısa bir meşəliyin, ağaçların arxasına düşdüyünə görə görünüş məhdudlaşır. Bu səbəbdən nişan, stop nişanı, yəni dayanmadan keçmək qadağandır nişanı qoyulur. Ancaq yol verin nişanı isə görünüşü məhdud olmayan girişlərdə tətbiq olunur. İndi biz burada yeri gəlmişkən, kim birinci, kim ikinci, yəni keçmə ardıcılığını da bir dəfəli öyrənsək daha yaxşıdır. Çünki gələn dərsimizdə ola bilsin ki, biz hansısa test tapşırıqları həll etmiş olduq. Baxaq, artıq bu istiqamətdən yaxınlaşan nəqliyyat vasitələri, hesab edək nəqliyyat vasitəsinin nömrəsini 1 qoyaq və yaxud bu istiqamətdən yaxınlaşan nəqliyyat vasitələrinin nömrəsini 2 qoyduq. Deməli, bir nömrəli nəqliyyat vasitəsinin hərəkət etdiyi istiqamət, eyni zamanda da 2 nömrəli nəqliyyat vasitəsinin hərəkət etdiyi istiqamətdə bu yol baş yol hesab olunacaqdır və həmin nəqliyyat vasitələri hər ikisi üstünlüyə malikdir. Ancaq onların hərəkət trayektoriyasında kəsişmə nöqtəsi yaranarsa, təbii ki, hər ikisi eyni hüquqa malik olduğu üçün, yəni hər ikisi baş yolda olduqları üçün sağ tərəf qaydasından istifadə edərək, həmin yol ayrıcını keçəcəklər. Yəni, sağdan yaxınlaşan nəqliyyat vasitəsi üstünlüyə malik olacaq. Digər istiqamətlərdən yaxınlaşan nəqliyyat vasitələrinin sürücüləri isə, yəni, belə hesab edək, üçüncü və yaxud dördüncü nəqliyyat vasitəsini götürək. Bu nəqliyyat vasitələri isə, yəni üçüncü və dördüncü, dörd nömrəli nəqliyyat vasitələri, birinci və bir nömrəli, iki nömrəli nəqliyyat vasitələri bu yol ayrıcını keçdikdən sonra həmin nəqliyyat vasitələri də öz aralarında sağ tərəf qaydasından istifadə edərək həmin yol ayrıcını keçmək hüquqına malikdir. Bəzən belə bir fikir yönəlir ki, yox, deməli, dayanmaq qadağandır nişanı daha bir kəskin bir nişandır, mütləq dayanıb sonra hərəkət edirik.
o yol verməlidir. Nəinki deməli yol verin nişanı. Bu belə deyil, xeyri. Belə bir vəziyyətdə hər ikisi eyni hüquqa malik olduğu üçün sağdan yaxınlaşan nəqliyyat vasitəsi üstünlüyə malik olur. Digər bir nişanımızı biz araşdıraq. Ox işarəsidir. Hərəkət hissəsinə istiqamətlənmiş ox işarəsidir. Bir çox hallarda deməli minimal sürətin məhdudiyyəti nişanı, maksimal sürətin məhdudiyyəti nişanı ilə tətbiq olunan bir nişandır. Hansısa bir hərəkət etdiyimiz istiqamətdə hansısa bir zolağa tətbiq etmək üçündür nişanın təsirini. Məsələn, belə deyək, getdiyim istiqamətdə hesab eləyək ki, 3 zolaq var. Onu da qeyd edim ki, zolaqlar həmişə getdiyim istiqamətdə sağ tərəfdən hesablanır. Birinci zolaq, ikinci və ya üçüncü zolaq belə hesablanır. Hesab eləyək ki, üçüncü zolaqda bu nişanı qoyublar və nişanın üstündə isə minimal sürətin məhdudiyyəti nişanı, göy nişan hesab eləyək içərisində 60 yazılıb və yaxud 50 yazılıb. Belə deyək, 50 yazılıb. Eyni zamanda da yaşayış məntəqəsidir. Deməli, hər bir həmin zolaqla hərəkət edən nəqliyyat vasitəsinin sürücüsü artıq fikirləşməlidir ki, mən bu zolaqda hərəkət edən zaman 50-dən aşağı sürməyə ixtiyarım yoxdur. Yaşayış məntəqəsi olduğu üçün də saatda 60 sürətdən artıq hərəkət etməyə ixtiyarım yoxdur. Bax, bunu göstərmək üçün. Yalnız hansısa bir zolağa həmin nişanın təsirini bildirmək üçündür. Bu birisi nişan bizə məlumdur. Yaşayış məntəqələrində istifadə olunan bir nişandır. Sürücüləri diqqətə cəlb edən bir nişandır. Həmin ərazidə körlərin yaşadığı bir ərazidə tətbiq olunur. Və yaxud deməli, həmin ərazidə körlərin iş yerlərinin yaxınlığında tətbiq olunur və biz daha çox diqqətli olmalıyıq, əvvəlcədən məlumat verilir. Bugünkü dərsimiz bu qədər, əziz tələbələr. Növbəti dərsdə görüşənə qədər.